Mərəv. Artıq bilirsiniz ki, dünən Putin Rusiyası Putin'in öz dili ilə hissəvi desə də artıq səfərbərlik elan elədi və Rusiyada səfərbərliyə qarşı kütləvi tədbirlər başladı. Orada yaşayan milyonlarla Azərbaycanlı var. Mənim heç bir şübhəm yoxdur ki, Rusiya, Rus hökuməti, Putin hakimiyyəti ilk növbədə orada yaşayan qeyri-rusları səfərbər edəcəklər bu müharibə üçün. Bu, Rusiya tarixinde həmişə tədbiq edilən bir metoddur. Qafqazlara apardılar, Orta Asiyaya qarşı döyüşdürdülər, Orta Asiyadan gətirdilər, Qafqazda döyüşdürdülər, hamıda apardılar, Hitlerə qarşı döyüşdürdülər. Bizi öldürdülər, bizi qırdılar, adı oldu ki, Rus xalqı İkinci Dünya müharibəsində qalib gəlib səndirə. Əvvəzində bizə nə inədilər? Neftimizi aldılar, pambığımızı aldılar. Bizə bayraq yedirdilər, özləri Lənkəranın xiyarını, nə bilim, pomidorunu, Sabirabadın da ətini, quzunun ətini, danasını. Aydındır mı? Rusiyada səfərbərlik elan olunub. Əvvələ bu deməkdir ki, Ukraynada gedən müharibə Putinin istədiyi kimi, Rusiyanın əvvəldən planlaşdırdığı kimi getmir. Dostlar, qısa bu barədə mən sizə məlumat verim. Çünki bizim Azərbaycan maliyyəsi üzvlərinin haqqı var ki, vacib olan onların taliyinə təsir edə biləcək məlumatları bizdən eşitsinlər, öyrənsinlər. Biz elə sadəcə tərtərazəsi ilə bağlı, ya Vəzinnalı ilə, ya İlham Aslanoğlu ilə, ya Abid Qafarov onunla bağlı mövzu deyişib qara bilmərik. Nə baş verir Rusiyada, Ukrayna tərəfində heç deyə biləsiniz. Putin dünənləri səfərbərlik fərmanı imzaladı. Rus xalqına müraciət elədi, Rus vətəndaşlarına müraciət elədi. Təbii ki, etiraf edəməcəkdir ki, Ukraynada nə baş verir. Şoygu informasiya yaydı ki, güya 6000-ə qədər cəmisi Rus əskəri ölüb, 100000-dən artıq güya Ukrayna əskəri ölüb yaralanıb. Hətta dedi ki, artıq dedi, Ukrayna ordusu yoxdur. Ukrayna ordusunu deyə yarısını biz məhv eləmişik. Adamlar reallıq sənə itiriblər, dünyanın gözü qabağında bir proses gedir. 7 aydı dünyaya güya meydan oxuyan Rusiya Ukraynanın ötəsini gələ bilmir. Azərbaycan 44 günə problemi həll elədi. 2 gün mani olmasaydı Rusiya, Xankəndi hamısı həll olacaqdı və Azərbaycan və erməni xalqları, vətəndaşları bundan sonra ömür boyu rahat yaşayacaqdılar yan yana. Amma Rus imkan vermədi. Rusiya imkan vermədi, yenə də gəldi ayağın əlin qoydu ora, yenə də bir 30000, 20000 erməni gətirib yığdı Xankəndinə, rəsmən bu Qafqazda qalması üçün bir alət kimi istifadə edir. Erməni və Azərbaycan xalqının o cavanlarının şəhidliyindən, ölməyindən Rusiya faydalanır. Bunu yəqin ki, tezliklə erməni xalqı da başa düşəcək, dərk edəcəkdir və başa düşənlər də var mən biləyəm, bayaq mənə bir yoldaşlar, Materiyal atlasə olmanı təqdim edəcəyəm. Əsələ mətəllər, Ukraynada gedən müharibə, Rusiyada dünən elan olunan səfərbərlik Azərbaycana birbaşa təsir edəcək. İndi nə biləsiniz? Bəlkə də sərhədlərin bağlanması neçə vaxtı? Quru sərhədlərimizin bağlanması bununla bağlıdır ki, Rusiya ilə sərhədləri bağlayıb imkan verin adamları hap geyib gəlsinlər. Çox tezliklə Rusiyadan Azərbaycana kütlə baxım başlayacaq. Buradan müraciət edirəm Rusiyada yaşayan Azərbaycanlı soydaşlarımı, qardaşlarımı, dostlar, analar, övladlarınızın Ukraynada müharibəyə qoşulmasına imkan verməyin. İmkanınız varsa təzili uşaqları göndərin Azərbaycana, təzili və ya Həbs olunmasına imkan verin ki, 10 ildə versələr, 20 ildə versələr bir şey arxayın olun. İndi onlar qanun qəbul ediblər ki, fərarilərə 10 iş veriləcək, görsünlər. Gedib bu Ukraynada haqsız iş uğrunda ölməkdəndirsə, deyirəm sizə, 10 il həbs alıb, həbsxanada gözləmək ondan yaxşıdır. Bir şey arxayın ola bilərsiniz ki, 100% Rusiya orada ucuzacaq, o müharibə Putin hakimiyyətinin dəyişməsi ilə nəticələnəcək, Və ondan sonra da fərariyə görə həbs olunanların hamısı buraxılacaqdır.
Tabi 30'un sədi 6 ay, 1 il, 2 il, 30'un. Ama gidip orada ölmesin boş yere. Bu müharibə ədalətsiz müharibədir Rusiya tarafından. Bu müharibə Ukrayna xalqı üçün vətən müharibəsidir, ədalətli müharibədir və ləyaqətli olan bütün insanlar Ukraynanı müdafiə etməlidirlər. İndi o Ceyhun Dələduz var, İşverenski. O da Elvin Mahmudzadədir, o Peysərcədədir. Demişdi ki, uzaqlaşacaq o Ceyhundan, ama görürüm ki, yenə də onların bir yerdədirlər. Bu dələduzlar əslən vətənlər gedib Ukrayna səfirliyin qabağında göy kiməsə azadlıq tələb edirlər. Taktik olaraq öz hərəkətləri ilə Ukrayna xalqına, dövlətinə qarşı mənfi imic formalaşdırırlar Azərbaycanda. Bəlkə də çoxu qanmır ki, onu niyə eləyirlər? Dərk eləmirlər. Onları bu oyuna qoşanlarının xəbərləri, çünki onların özdə istifadə olan damısı. Orada əsas adamlar ki var, Ceyhundur, Elvin Mahmudzadədir, həmin o Ülfət Həsənovdur, nə doğdur, 3-4 nəfər var. Artıq əvvəlki o qazi təşkilatında ifşa olandan sonra keçimini yeni adamlarla bunu eləyirlər və çox adamda bunlar tanımır deyə qoşurlar onlara. Hiç bile baxışlar adama elə gəlir ki, nədir ki, yaxşı hərəkətdir də bu. Ukraynada bir nəfər adam həbs olunubdur, onun azadlığını tələb eləyirlər. Faktik olaraq o davranış, o hərəkət Ukrayna xalqı və dövləti haqqında mənfi obraz yaradır Azərbaycan xalqında. Başa düşün bu şeyi. Və əslən vətənlər hamımız aydındır ki, əgər doğrudan da Ukraynada bir haqsız Azərbaycanlı həbs olunubsa, daha doğrusu bir Azərbaycanlı haqsız və qanunsuz həbs olunubsa, onu azad eləmək 2 dəqiqəlik şeydir. 2 dəqiqəlik. Siz bilirsiniz da Elvin İsayevin oğurlanmasını Ukraynada. Ukrayna xüsusi orqanlarının razılığı iştirak olmadan ya Zelenski'nin razılığı xəbəri olmadan mümkün deyildi. Bunu elədilər. Siz bilirsiniz mi ki, Ukraynanın baş prokurorluğunu ya mavini ya baş prokurorluğu öz Azərbaycanlıdır. Və Elvin İsayevin də o zaman oğurlanmasında o adam iştirak eləmişdi. Mən onun haqqında size demişim. Yaxşı, orada baş prokuror orada Azərbaycanlıdır. Ya mavini olsun ya özü olsun mən bilmirəm. Ama söz sahiblərindən biridir. O bir Azərbaycan həbs olunub. Nə yaxşı, Elvin İsayevi oğurluq göndərə bilirdilər bura. Gətirə bilirdilər, onu oradan azad edə bilmirlər. Hə? Soruşam sizdən. Azərbaycan dövləti, əgər hesab edirsə ki, o vətəndaş qanunsuz şərlərini tutulur da, o vətəndaşımız da bizim deyirlər ikinci Qarabağ döyüşünün müharibəsinin iştirakçısıdır. Adam uğurluğunda və nədəsə ittiham edirlər. Adam bir ildir orada həbsdədir, bir ildir. Anlamadım. Nə yaxşı siz bir il 8-9-a bundan qabaq yadınıza düşmürdü. Ay dırnaq arası qazilər. Hə? Nə yaxşı, bir, özlü bir sual verirsiniz mi həzəm edənlər? Nəyə görə 7-8 ay bundan qabaq bu adamla gedib Ukrayna səfirinin qabağında bağırmırdılar ki, ona azadlıq. Məhz indi müharibənin bu qızıl vaxtı nə eləyir bunu? Təkrar eləyirəm bu şeylərə diqqətli olun həzəm vətənlər. Ukraynada, tək Ukraynada yox, dünyanın istənilən yerində haqqı pozulan insanların hüququnu qorumaq kimi vəzifəsidir bilirsiniz mi? Mən çox xahiş edirəm. Fikrinizi burada yazın. Mən istəyirəm, görməm, tamaşaçılarım, xalqımız, ədəbi nümayəndəsinin üzvləri bunu bilmirlər. Elə fürsət düşmüşkən bu hüququ marifləmə ilə də bir məşğul ola biraz. Ukraynada, Mozambikdə, Almanyada, Amerikada və yaxud da Ermənistanda hüququ pozulan Azərbaycanlının hüququnu qorumaq kimin vəzifəsidir? Rüstəm Zal hakimiyyətin halal olsun. Burada səfirin nə yazırlar? Vəkillə yox, vəkil, Qadir İsmirov vəkillərin yox. Vəkillər hər bir ölkədə həbs olunan adamı, nəsə də hüquqa yardıma ehtiyac olan istənilən adama yardım edə bilərlər. Söhbət Azərbaycan və xaricdə yaşayan Azərbaycan vətəndaşlarının hüquqlarının qorunmasından gedir. Azərbaycan hakimiyyəti Azərbaycan dövlətinin vəzifəsidir. Konstitusiya hansını oxuyun, baxın, görəcəksiniz. Bu dövlət nə üçün qurulubdur? Bu dövlət Azərbaycan vətəndaşlarının mənafeyini qorumaq üçündür. İstəyirsən Azərbaycanda olsun, istəyirsən Amerikada olsun, fərq eləməz. Onun təminatçısı kimdir? Prezident. İlham Əliyevin vəzifəsidir ki, Ukraynada hər hansı bir vətəndaşımız həbs olunursa qanunsuz əsasız yerə. Zəhmət çəkməlidir, əlaqə saxlayıb, onu kömək edib gətirməlidir, Azərbaycandan xilas eləməlidir. Bir baxın, rəsmi dövlət səviyyəsində barmaq barmağa vurulmur. Niyə? Çünki bilirlər ki, orada nəsə var ki, bunu eləmirlər.
Ama Abid Qafurovun yüzündə fahişə kimi istifadə olunub qoyulan gədəni ağıllı başlı medallar ixtiyar da yoxdur. Adam cinayətkardır. Onun hərbi geyim daşımaq hüququ yoxdur. O Şverenski Zeyunun dostları zəmədənlər. Adamı geydirirlər, ağıllı başlı əhatəsindən bir imiz formalaşdırırlar. Ukrayna səfirliyin qabağında böyük bir bayraq, Ukrayna azadlıq. Tamaşaçı da açır. Sırav Azərbaycan vətəndaş, soğuz sabah yok, bilmir, haber yok da kim ne baş verir orada. Baxırlar görürler ki, Ukrayna'da deyirsin bizim bir vətəndaşımızı qanunsuz tutublar, əsasını tutublar. Burada da kim nəsə çıxıb orada onu azadlı talep edir. İstər istəmən şuur altında Ukrayna'ya karşı benim xalqımda mənfi obraz, mənfi fikir yaranır. Ya deyil, deyil. Səhv deyirəm, deyil, səhv deyirsin. Dostlar, oraya yıxışan adamların bir ilə fikir etmir ki, filan filan. Sən gidip Abid Qafarov kimi bir mələyin yüzünə durub, ləyəqətli sabahlı bir övladımızı tutturubsan, şərləmirsən, gəlim de burada sən gökümüz azadlığını istəyirsən. Hə? Sən kimsən? Həsən vətənlər, ayıq olun belə şeylərə, həkkilə, ayıq olun. Bu küçü uşaqları, bu gədələr ki var, ha, bu cinayətkar ünsürlər, bunlar Azərbaycanda qaziliyə ləkə vurdular, hürmətdən saldılar. Mən buradan qazilərə müraciət edirəm, həqiqi döyüşçülərə. Kardeşler, övladlarım, bu alçak gədələrə imkan vermeyin. Bunlar sizin adınızı batırırlar. Vallahi billahi birazdan size hürmet olmayacak cəmiyyətdə. Deyirəm, qurun odundan yaş dayanır ha. Bir de baxacaqsan ki, belə gədələrin hesabına qazi geldi, hamı yüz döndürəcək. O günleri Novosibirskdən bir kardeşimiz zəng elədi, Mirdamel Abbasov. Eşitdiniz da. Bir kəlmə mən orada yoldaşlar vardı, xahiş elədim. Dərhal 21 min rubl nə qədər yığdılar, tez onun biletini aldılar. Buyur git. Niye? Çünkü o qazidir. Başka bir adama biz eləmərik onu. Biz burada xeyriyyatçı təşkilat deyilik. Ama adam bizim, bizə görə adam gedib can qoyub. Adam gedib özünü atıb ermənin gülləsinin qabağına. Bizim borcumuz oran yardım edelim. Ama bu Ceyhun işveri əskerlerin fəaliyyəti var. Ha? Bir gedib Ukrayna səfirliyin qabağında şey deyirlər. Ukraynanın əleyhinə fəaliyyət göstərirlər. O fəaliyyət əsəmətlər, Ukraynanın əleyhinə olan fəaliyyətdir. Yenə deyirəm, onu görən, o səhnəni görən Azərbaycan vətəndaşı, Ukrayna dövlətinə, xalqına qarşı, biz də ki, Elvini sevib tutulanda biz nifrət edirdik Zelenskiyə, o hakimiyyətə, dövlətə, mənfi bir fikir yaranır. Halbuki o adamlar Ukrayna səfirliyin qabağında yox əsəmətlər, bir şey biləsiniz. Mən burada həmin o uşağın valideynlərinə səslənirəm. Uşağın buraxılması, sizin övladınızın buraxılması. Ukrayna səfirliyin qabağında bir şey keçirməklə həll olası deyil. O iş o deyil. Siz zəhmət çəkməlisiniz, getməlisiniz baş prokurorluğun qabağına, Ədliyyə Nazirliyinin qabağına, Azərbaycanın, bir də Prezident Partiyanın qabağına ki, mənim övladım orada qanunsuz həbs olunubdur. Ay Prezident, zəhmətə vəzifəni icra elə. Başa düşürsün məni. Səfirliyin qabağına gedib tələb eləməklə adamı buraxa bilərlər sizcə. Min adam yoksa 100 bin gedin, yandırın o səfirliyi, ne olacak ki? Heç ki orası deyil. Səfirliyi o işlerine məşğul edilir kişiler. Hüquqi qanunu bilin. Sizi harada necə istifadə edirlər, aydın başa düşün. Deməkdə yoruldu bu şeyler size. Dostlar, təkir edirəm, Ukraynada həbs olunan bizim əyə qazidirsə o kardeşimiz. Özür istedim, deyirsən, mənə bir materiali atıblar. Deməli, doktor. Ailəsinlə görüşür, kızından bir. Əvəzindən bağlı biz materialları mən verirəm. Problem yoxdur. Bunları biz həll edəcəyik. Tələsmin birazdan bunlar dursunuz növbəsində. Dostlar, dedim ben, konstitusiyamıza göre xaricdə hüquq pozulan vətəndaşları qorunmaq Azərbaycan dövlətinin ve onun prezidentinin vəzifəsidir. O uşağın da valideynləri qoşulub o küçü uşağına iş verənə gedib Ukrayna səfirliyin qabağında boş yerə vaxt itirməsinlər. Adamlar getməlidirlər Ədliyyə Nazirimizin qabağına, bir de baş prokurorluğun qarşısına.
Çünkü beynəlxalq müqavilələrə görə Minsk konvensiyası vaxtilə qəbul olunubdur. Azərbaycanla Rusiya, Belarus, Ukrayna bütün dövlətlər arasında iki tərəfli və çox tərəfli müqavilələr imzalanıbdır. Ekstradisiya ilə bağlı, hüquqi yardımla bağlı, istər mülki sahəsində, cinayət sahəsində, hüquq sahəsində. Siz gedin müraciət edin baş prokurorluğa, orada beynəlxalq şöbə var, beynəlxalq baş prokurorluqda. Bunu əlaqə girməlidirlər Ukraynanın prokurorluğunun beynəlxalq şöbəsi ilə araşdırmalıdırlar, nə kömək lazım olar eləməlidirlər. Lazımdır, bəlkə tutacaqlar, Ukrayna tutmalıdırlar. Dövlətin vəzifəsidir, Azərbaycan hakimiyyətinin vəzifəsidir. Ki, Ukrayna bir vəkil tutsunlar uşağı müdafiə eləmək üçün. İzləsinlər vaxtı vaxtında, səfir tezə getsin o məhkəməsinə. Yoxsa siz bir də işverəni götürüb, gedib orada Ukrayna səfirliyin qabağında o hərəkət eləməklə uşağınıza pis deyirsiniz, onu biləsiniz. Qayda qasın vətənlər, öz mövzumuza, bu yeri gəlmişəm, bu deməli idim. Çünki mən görürəm, cəmiyyətdə anlaşılmazlıqlar var, bəzi adamlar ilə əvvəlkidən davam edətirlər. Xalq hələ də inanır, bəzi adamları qazı kimi qəbul edir. Adam işverəndir, adam fahişəliklə məşğuldur, əxlaqsızlıqla məşğuldur, cinayətlə məşğuldur. Adam həbs olunmalıdır, həbs olunmaq əvəzinə hakimiyyət ona şərait yaradıbdır, meydan oxuyur cəmiyyətdə. Biz cəmiyyətimizi təmizləməliyik bu beləncə ünsürlərdən əzəmətənlər. İndi tərsdə proses gedir, hakimiyyət bizdən təmizləyir. Cəmiyyəti. Əvvəl Zeynalı kimi insanlardan təmizləyir hakimiyyət Azərbaycan xalqının, bizim cəmiyyətimizi. Xalq bu qədər baş verən hadisələrə valla mən fikrimi ifadə eləməyə söz tapa bilmirəm artıq. İndi göstərdiyimiz bu reaksiya ki var, bu anormal reaksiyadır. And olsun Allah. Hansı millətin övladına qarşı, hansı millətə qarşı bu edilənlərin yüzdə biri, mində biri eləsəydilər, çoxdan xalqa ağbayağa deyib bəyat edib, onların hamısını doldurmuşdur tarixin zibilliyinə. Başda İlham Əliyev olmağından, hamısının bu rejim. Və bugün Əvəz Zeynalının məhkəməsində nə baş verdi, dostlar? Xalq Əvəz Zeynalının buraxılmasını gözlədiyi bir vaxtda Əvəz Zeynalıya yeni bir iddiam verildi. Baxına, milləti beləncə arası oynadırlar. Bu tərəfdən şahiyə buraxdırırlar. Sözləri deyir, ha bunu. And olsun Allah, hakimiyyət özü qəsd bu bir metoddur. Bu Heydər İsaq olan bir şeydir. Başa düşmək üçün bir misal yadınıza salacaq mən sizi. Xatırlayırsınız da, bir dəfə birdən qəzetlər yazırdılar ki, Clinton Heydər Əliyevi qəbul eləmir. Özü də bunu müxalifət qəzeti yazdırırdılar. Amerika prezidenti Heydər Əliyevi qəbul eləmir, neynəmir, başlayırlar müxafiz qəzetləri döşəməyə bu barədə. Adam bu diktatordur, ona görə bunu yıxacaqlar, Amerika buna get dedi, neynədi? Cəmiyyəti belə hazırlayırlar. Sabah göstərdirlər ki, oturub görüşür Heydər Əliyevlə Clinton. Xatırladınız o məsələləri. Hər dəfə müxalifə qəzetlər onu yazanda, mən dərhal hürriyyətdə əksin yazıbacaq kişilər. Bəhs də abrınız, hayanınız olsun. Ay, x-kürmür də öləcək, filan şey belə öləcək. Ay, millət. Bunlar hamısı metoddur, metod. Sosioloji siyasi metodlardır. Bir xalqın ruhdan salıb sındırmağın yollarıdır bunlar, metodlu üsullarıdır. Xalq deməli gözlüyü ki, bu Clinton nəsə deyəcək, sabah görüşürlər və bu dəfə də 10 dəqiqə görüşürlər. Bu dəfə hakimiyyət mətbuatı nəyəsində yaxşıdır. Yazırdılar ki, Clinton ona görə cəmisi 10 dəqiqə görüşdü ki, Heydər Əliyevlə. O bilir ki, Heydər Əliyev böyük dünya siyasətçisidir. 10 dəqiqədən çox görüşsə, səhv buraxa bilər. Ona görə də çox ondan vaxt itirməli görüşmədi. Qorxur Heydər Əliyevdən. Və bu təbliğatı da mənim xalqım üzr istəyirəm qəbul edirdi. Həm müxalifətin bu cişbəsər təbliğatını qəbul edirdi, həm də hakimiyyətin axmaq təbiqatını qəbul edir. Bir tərəf deyirdi ki, Clinton qəbul edəməcək, o biri tərəf bir gündən sonra yazırdı ki, Clinton qorxdu, 10 dəqiqə qəbul elədi, çünki çox qəbul etsə səhv buraxa bilər, Heydər Əliyevdən çəkilirlər. Və axmaq-axmaq təbliqatına, bu xalq necə ki, dediyim mən sizə də, o əsrləri ki, Qarabağ cəbhəsindən apab Naxçıvanda verirlər Heydər Əliyevə, buradan da şahiyə yayırlar Bakı mərkəzindəki, bəs Heydər Əliyevdən ermənilər qorxur deyə Ayaz Mütəllibova yox. Əsrlərə aparı verirlər Heydər Əliyevə. Deməli, nə lazımdır?
Heydər gətirmək lazımdır hakimiyyətə ki, Ermənistandan qorxur. Mənim xalqım hələ də bu fikirdədir bir çoxları. Vallahi billahi. Siyasət anlayışımız yoxdur. Adamlar elə başa düşürlər ki, güya doğrudan da bir adamdan kişi hansı dövlət qorxa bilər. Ama o qorxduğuna görə də belə addımlar atır. Da demir, Erməni bunu təbliğ eləyirdi bu qaydada. Heydər Əliyevin hakimiyyətə gəlməsinə Ermənilər kömək edirlər, şərait yaradırlar. Niyə çünki altıra önü danışmış, söz vermiş ki, verirəm sizə. Təşə mənə hakimiyyət verin, vəssalam. Bəlkə də tez ölməsəydi Heydər Əliyev, ay millət. Qarabağı çoxdan vermişdi. Qarabağın yadında bir şey qalsın, bir hissəsinin qaytarılması çox cüzü bir hissə qalıb orada. İnşallah onu da qaytaracaq. Zəngəzur da qaytaracaq, narahat olmuyor. Bizim tarixi torpaqlarımız hamısı qaytaracaq. Tarix ora doğru gedir. Bu proses gedir ora. Amma hələlik öz Qarabağımızda, indi bizim BMT tərəfindən tanınmış torpaqlarımızdan söhbət gedir. Bunların geri qaytarılmasının tək səbəbkarı sənsən millət olaraq. Allah Teala Heydər Əliyevi tez apardı. İmkan vermədi ki, imzalasın, eynəsin. Həm də ondan sonra bunlar gördülər ki, Azərbaycan xalqı deyir ya Qarabağı al ya get, ya al ya get. Xatırlayırsınız mı? 2018-ci ildən bizim başladığımız bu hərəkat, axey hərəkatı. Qarabağı ya al ya get. Qarabağı vermək nədir? Xalq tələb edir, ya al ya get. Onu məcbur qaldılar. Rus da başa düşdü ki, bunu vermək mümkün olmayacaqdır. Bu dəfə bu Zəngəzur deyil, o Stalin vaxtı deyil ki, Azərbaycan xalqı qoyun vəziyyətində olur, üzr istəyirəm, qapaz altı ola, informasiya yaymaq imkanı olmuyor. İndi internet var, indi hədür, telefon var, nə var? İnsanları qaldırmaq ayağa çatın şey deyil. O diktatura Stalin vaxtında o şərətdən istifadə edib ermənilər, Rusun əlinin torpaqlarımızı işğal ediblər. İndi də biz əzizən vətənlər imkan düşdükcə torpaqlarımızı azad eləməliyik. Bu azadlıq da məhz sənin tutduğu mövqeyə görədir. Yoxsa bu İlham Əliyevin özünə, dədəsinə görə, sənə mənə görə deyil. Biz şəhid veririk, baralarımızı göndəririk ölməyə. Bir baxın, diqqətlə fikir verin. Bizim gözəl bir şairə balamız var. Arzu Göytürk. Görün, nə gözəl bir şeir yazdı. Söyləyin bu vətən kimi, həm mənimdir, həm də sənin. Sən də qurban et, vətənin başına döndər oğlunu. Ay deputat, ay nazir, cəbhiyə göndər oğlunu. Niyə çıxmır səsin küyün, kəpək imiş üyüttüyün, rüşvət yığıb böyüttüyün boynu yoğun nər oğlunu. Ay deputat, ay nazir, cəbhiyə göndər oğlunu. Bax bu millətin dağına, şəhid gəlib ocağına, torpaq alıb qucağına onu sevən hər oğlunu. Ay deputat, ay nazir, cəbhiyə göndər oğlunu. Daxmalara yol açdı qəm, çasıbınmış torpaq, vətən. Bəs sən niyə eyləmirsən vətənə sipər oğlunu? Ay deputat, ay nazir, cəbhiyə göndər oğlunu. Qardaş, oğul, yar getdi, harda igid var getdi, seçmə oğullar getdi, gizlədin əntər oğlunu. Ay deputat, ay nazir, cəbhiyə göndər oğlunu. Ay deputat, ay nazir, cəhiyyə göndər oğlu. Eşitiniz də dostlar, Qarabağ bu əntərlərin hesabına azad olmuyor be. Bunlar rüşvətxor alçaq adamlar və ölkəni dağıtmaqla məşğuldurlar. Qarabağı sən azad edirəmsən, verdiyin şəhidlər hesabına. Sıravı kasıb, acından ölən xalqın hesabına biz Qarabağı azad edirik. Bunlar sadəcə olaraq dədə bala, Heydərin oğlu, mani olublar uzun illər. Mani olublar, görəndə ki, təhlükə var, hakimiyyətlərinə başlayırlar beləncə oynamağa. İndi də o oyunun davamıdır əsən vətənlər. Mahiyyətinə də indi ki, mənələn. Daxildə yenə də xalqın danışan dillərini kəsmək, xalqı təşkilatlandıra biləcək, mübarizəyə səsləyə biləcək adamları ləkləmək, onların haqqında minci şayə yaymaq, ay, bu agentdir, bu filan yerə işləyir, bu filan yerə işləyir, bu mafiyadır, nədir? Ağızdanına gələn şayəni yaymaq, xalqın öz güvən hissini aradan qaldırmaq, xalqı parçalamaq daxildən. Bu dəqiqə gedən, indiki mərhələnin xüsusiyyəti budur. Ki, xalq birdən birləşib, rejimə qarşı çıxacaq ki, sən nə ilə məşğulsan? Xalqın başını qatmaq lazımdır, qarınına bağlamaq lazımdır, gündəlik çörəyə möhtəc olsun. Bir baxın, əsən vətənlər, bir də baxsın ki, bir vəzifəli şəxsdə 3 min, 5 min, 10 min pensiya. Bu millət üçün can qoyan insanlar, 300, 400, 500 man, bunu yaşamaq mümkün deyil.
Bu kadar fark ne zor olabilir ki? Birine 10 kat, 10, 20 kat, 50 kat fark ne zor olabilir? Çünkü devletimiz uğurlarını söküp dağıdırlar.